Anladım ki sonra da mənə hilə qurublar, tələ qurublar, vətəndaşdan pul alıblar, pul alıblar. Gözləyirlər ki, məni çıxartsınlar, yerimə başqa bir dənə işçi təyin eləsinlər. Çünki pul alıblar, rüşvət xordular. Kanalımıza Mingəçevir sakini Teymur Hümmətov müraciət edərək deyir ki, o 8 ildir yaşıllaşdırma və sanitari təmizlik idarəsində işləyib. Daha sonra idarədə mavin işləyən Tahir Abdullayev ona idarədə dislokasiya işləri getdiyi üçün ərizə yazıb işdən çıxmasını və daha sonra isə işə götürəcəklərini deyib. Vətəndaş buna inanaraq ərizəsini yazıb işdən çıxıb. İndi isə onu işə götürmədiklərini və işsiz qaldığını deyir. Şikayətçi deyir ki, onun yerinə yaşıllaşdırma idarəsi rüşvət alaraq başqa şəxsi işə götürdüklərini qeyd edir. Vətəndaş üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşitdik. Dəyərləri, mən Teymur Hümmətov, Mingəçevir şəhərində yaşayıram. Neçə ildir Mingəçevir şəhər icra hakimiyyətinin balansında fəaliyyət göstərən Mingəçevir yaşıllaşdırma və sanitar təmizliyi idarəsində artıq 8 ilə yaxındır demək olar ki, ağır işlərdə fəhlə vəzifəsində çalışmışam. Təqribən 4 il icra hakimiyyətinin daimi işçisi kimi fəaliyyət göstərdikdən sonra artıq 3 ilə yaxındır məni dəvət elədilər Mingəçevir yaşıllaşdırma sanitar təmizlik idarəsində. Mingəçevir şəhər icra hakimiyyətinin balansında hamı bilir ki, bu fəaliyyət göstərir bu idarə. Məni idarə müavini var, Tahir Abdullayev adlı şəxs. Mənə bildirdi ki, icra hakimiyyətində, Mingəçevir şəhər icra hakimiyyətində dislokasiya, iş bölgü yerləri gedir. Müvəqqəti olaraq sən ərizə yaz, işdən kənarlaş və səni bir müddətdən sonra biz sahə rəisi öz təzədən öz idarəmizdə işçi kimi təhkim eləyəcək. Yəni dost deməyimizdən dost deməyimizə səni qəbul eləyək bir müddət. Artıq 3 ilə yaxındır məni üçün mənə qarşı süründürməçilik halları yaradır Mingəçevir yaşıllaşdırma və sanitar təmizlik idarəsinin eyni zamanda rəhbəri, eyni zamanda müavini Tahir Abdullayev adlı şəxs. Bugünkü gündə yəni məni çıxılmaz vəziyyətə qoyublar. Təzədən məni bu yaxınlarda aldatdılar ki, yenidən yəni anladım ki, sonradan mənə hilə qurublar, tələ qurublar. Bu yolla məni aldatdılar ki, təzədən ərizə yaz, səni keçirdək öz idarəmizdə daimi işçi kimi fəaliyyət göstər. Dost deməyimizdən də bəli bu minvalla mən də inandım. Hardasa 8 ildir Mingəçevir yaşıllaşdırma idarəsində vəzifədə işləyirəm. Yəni üzr istəyirəm. Fəhlə vəzifəsində işləyirəm. Mən də inandım ki, 8 ilin rəhbəridir. Mən aldatmaz. Mən də ərizəni yazdım. Ayın daxırı hamı kimi getdim, kartımı saldım. Bankomata yaxınlaşdırdım ki, ümumiyyətcə baxdım ki, bankomatda heç bir şey yoxdur. Hamı maaş alıb. Hani Mingəçevir şəhərində bütün dost evimizin nəzdində fəaliyyət göstərən fəhlələr. Maraqlandım özüm. Hamı maaş alıb, nə vacib alıb məndən başqa. Qoyublar məni bir çıxılmaz vəziyyətə qoydular. İndi də məni nə işə qaytarmırlar, üzr istəyirəm. Nə də ki, məni işdən təmin eləmirlər. Çünki hansısa bir vətəndaşdan pul alıblar. Gözləyirlər ki, məni çıxartsınlar, məni elə tıncıqdırlar, mənə əsəb keçirdirlər ki, məni çıxartsınlar, yerimə başqa bir dənə işçi təyin eləsinlər. Çünki pul alıblar, rüşvət xordular. Dəfələrlə xəbər olub, Mingəçevir şəhər icra hakimiyyətinin əməkdaşlarla telefon vasitəsilə əlaqə saxlamışam, vəziyyətimi bildirmişəm. Deyib biz onlara bildirəcəyik, onlar sahə heç nə eləyə bilməzlər. Amma xeyr, əksinə biliblər icra hakimi, Mingəçevir şəhər icra hakimiyyətinin nümayəndəliyi, rəhbəri demirəm. Yəni İlham İsmayılov cənablarının xəbəri yoxdur bu işdən. Yəni adekvat addım atmayıblar mənə qarşı. Bu yönümdə heç bir köməklik, dəstək göstərilməyib. Özüm Mingəçevir şəhərində dövlət yataqxanasında qalaram. Bir uşağın yetkinlik yaşına kimi ayda 120 manat məhkəmə qətnaməsinə uyğun olaraq övladıma aliment keçirdirəm. Bildirirəm ki, Mingəçevir yaşıllaşdırma və sanitar təmizlik idarəsinin rəhbərliyinə mən alimenti nə ilə ödəyəcəm? Niyə mənə bu cür haqsızlıq elədin? Deyir, get oğurluq elə, get əlin hara uzundur şikayətini bildir. Heç kim mənim problemimə, hamı mənim problemimə yəni biganə yanaşır. Adiyyatüzlə buradan səslənəm ölkə başçısına, cənab prezidentə, onun xanımına, məni digər internet vasitəsini izləyən dövlət qurumlarının əməkdaşına, Mingəçevirdə özbaşınalıqdır, şikayəti heç kim baxmır, heç kim adiyyatüzlə vətəndaşı dinləmək istəmir. Xahiş edirəm, cənab başçı, mənim yəni bu video görüntümə adiyyatüzlə bəzi dövlət qurumunun rəhbərləri göz yummayasın. Çünki pul alıb işə götürürlər. Nə qədər Mingəçevirdə işsiz insanlar var. 8 ilin işçisini kim çöldə qoyar?
Mən də bu dövlətin vətəndaşıyam. Əgər dövlətin vətəndaşı deyiləm, bir dəfəmli yuxarı instansiyalara məlumat versin ki, buyur ölkə, bu insanı Teymur Hümbətovu bizim Mingəçevirdə yaşamaqla, yəni vətəndaşlıqdan azad edin. Bu insan bu şəhərdə yaşamasın. Biz bezmişik, bunların arasında problem dinləyən yoxdur, şikayət dinləyən yoxdur. Cənab Prezident, mənə atıblar bir 8 ilin işçisini bugünkü gündə aliment verən bir insanı. Pis vəziyyətdə qoyublar məni. Ədliyyə Naziri, Mingəçevir Şəhər Ədliyyə Naziri, Ədliyyə Probasiya, İcra Probasiya Şöbəsi, Ədliyyə Nazirinin balansında fəaliyyət görən, İcra, mənim aliment qətnaməmi icra eləyən icraçı zəng eləyir 2 gündən bir. Deyir, sənin idarənlə əlaqə saxlayır, idarə deyir ki, maaşı bu həftə ərzində veriləcək, o biri həftə ərzində veriləcək. Zəng eləyirik, deyir, dost demeyim, deyir, icra məmuru mənə deyir. Dost, icra məmuru, deyir, ora sənin işlər, iş günlərin, iş tabelin göndərilməyib. Bilmirəm, nə cür yaşayayım. Cənab başçı, xahiş eləyirəm, mənə dəstək olun, bu işdə mənə yardımcı olun. Çünki Mingəçevir şəhər, yaşıllaşdırma və sanitar idarəsində vətəndaşa qarşı soyqırım elan ediblər. Vətəndaşlara qarşı pulla işə götürürlər. Nə vaxta kimi? Əgər ölkə vətəndaşlığı istəmirlər də mən başqa ölkədə xahiş eləyəm, qardaş Türkiyə Respublikasında gedib yaşamağıma göstəriş verəsiz, möhtərəm başçı. Bu cür məmurlardır, bu cür dövlət rəhbəridir ki, vətəndaşları sizlərin üstünə qaldırır.